Azərbaycan nümayəndə heyətinin rəhbəri olaraq mən tədbirdə çıxışımda əsasən iki məsələnin üzərində diqqətimi cəmləşdirəcəyəm. Bunlardan biri ondan ibarətdir ki, İslam ölkələrində baş verən hadisələrin işıqlandırılması, obyektiv işıqlandırılması, İslam konferans təşkilatına daxil olan ölkələrin ictimaiyyətinə doğru dürüst çatdırılması məqsədi ilə informasiya dəstəyi istəyəcəyim zaldan. İkinci, mənim çıxışımda irəli sürülən əsas tezis İslam ölkələri jurnalistlərinin həmrəylik məsələsidir. Bu həmrəyliklə bağlı mən iki təşkil irəli sürürəm. Bir tərəfdən bu ölkələrin nazirləri öz ölkələrinin rəsmi və qeyri-rəsmi informasiya orqanları arasında bir həmrəylik siyasəti yürütsünlər. İkinci, İslam ölkələrini təmsil edən jurnalistlərin birliyinin yaradılması ideyasını mən burada irəli sürəcəm. Konfransda çağırış eləyəcəm ki, bütün İslam ölkələri bu bizim təşəbbüsə qoşulsunlar və növbəti ildə və yaxud da qarşıdan gələn 2 il müddətində Bakı şəhərində İslam konferansı ölkələrinə üzv olan jurnalistlərin təsis konferansını keçirək və İslam konferansı ölkələri Jurnalistlər Birliyini təsis edək.